Martın 25-i Moskvada keçirilməsi planlaşdırılan Rusiya-Paraqvay yoxlama oyunu təxirə salınıb. RTV Qafqazinfo istinadən xəbər verir ki, bu barədə Rusiya Futbol Federasiyası məlumat yayıb. Bildirilib ki, dünən Krokus City Hall'da törədilən terror aktı səbəbindən oyun təxirə salınıb. Qarşılaşma qeyri-müəyyən vaxta keçirilib. Qeyd edək ki, Rusiya millisi Martın 21-də Moskvada Serbiya millisi ilə yoxlama oyunu keçirib. Komanda 4-0 hesabı ilə qələbə qazanıb.